Sizə kim deyib ki, Quran cənnət ləzzətlərindən danışarkən hansı tərzdə danışır? Gerçək və həqiqi dillə danışır. Deyir ki, hurilər belə, qadınlar belə və s. belə axır. Sən də buna bir əlavə cümlə qoş ki, bu sadəcə bir misaldır ki, çəkilib. Niyə belə bir məsəl çəkilib? Çünki ərəbin zihniyyəti bundan başqa bir məsəli qavraya bilmirdi. Burada nəzərdə tutulmur ki, cənnətdə əslində şərabdan çaylar axır və içənlərə ləzzət verir. Sən də qayıdıb deyəsən ki, problem sadəcə bu dünyadadır, burada şərab içmə, get axirətdə nə qədər içirsən iç. Bu məntiq deyil axı. Belə deyilmir axı bu dünyada qadınlardan uzaq gəz, qadınlardan ləzzət duyma, orada sənə 1000 qadın verəcək. Bu nəzərdə tutulmur. Təqvalılara vəd edilən cənnətin məsəli belədir. Məsəl. O misalları biz insanlara çəkirik. Onları isə alimlərdən başqası dərk etmir. Lakin sən bu məsəlin başına nə oynaşırsan? Onu həqiqə edirsən, sonra nə başlayır? Cənnətin ləzzət mehvəri nədir? Cinsi xarakter daşıyır. Bu sadəcə bir həldir ya, başqa həllər də vardır. Başqa həll yolları da var. Bununla sadəcə əzizlərin zəhninə xəbərdarlıq edirəm. Ki belə düşünməsinlər ki, bizdən öncəkilər belə qiraət ediblərsə, biz də gərək onların üslubunda qiraət edək. Bizim boynumuzda belə bir qiraət öhdəliyi yoxdur. Bu hal tövhiddə də belədir, fiqdə də belədir, əqaiddə də belədir. Onlar öz qiraətlərini təqdim ediblər. Biz də nə etməliyik? Öz qiraətimizi təqdim etməliyik. Bu ona bənzəyir ki, sən bir misal vasitəsilə bir mənanı çatdırmaq istəyirsən. Tutaq ki, sən öz övladının yanına gəlirsən, o da səndən bir məsələ barəsində soruşur. Sən isə izah edə bilmirsən, çünki onun ağlının tutumu onu dərk edəcək qədər deyil. Ona görə də ona izah etmək istədikdə ona misal vasitəsilə izah etməyə çalışırsan. Deyək ki, 6 yaxud 7 yaxud 8 yaşlı bir uşaqdır. Səndən soruşur ki, evlilik nə deməkdir? İndi sən cinsi ləzzəti ona başa sala bilərsən, yoxsa yox? Nə deyərsən ona? Gərək elə bir misalla başa sala biləsən ki, onun mədəniyyət və dərkinə uyğun gəlsin. Sizi bilmədiyiniz hal və surətlərdə yaradacağıq deyərkən, məyər bu Quranın mətni deyil, bəs onda nə üçün Quran huridən, şərabdan danışarkən sən ona həqiqi məna yükləyirsən? Niyə? Axı bu da Quran ayəsidir. Bilmirəm, fikrimi izah edə bildim sizə, yoxsa yox. Əlbəttə, mən bu ayələr barədə öz qiraətimi anlatmağa çalışmıram. Yəni, mən nə başa düşürəm? Yox, yox. Demək istəyirəm ki, problem Quranın mətnindən gəlmir. Heç bəzi sadir olmuş rəvayətlərdən də gəlmir. Xeyr. Çünki bütün rəvayətlərin Peyğəmbər və imamlardan sadir olduğuna da etiqad bəsləmirəm. Onlardan sadir olanlar isə alimlər belə qiraət edib belə məna veriblər. Ki mənası cinsidir, yəni cinsi qiraətdir, fiziki məna daşıyır. Bir növ fiziki ləzzətlərdən ibarətdir. Demək istəyirəm ki, başqa qiraətlər də var.